Tıxac probleminin aradan qaldırılması məqsədilə ilin sonuna kimi Bakıya 1000 terminal gətiriləcək. 7 parkmanat artıq quraşdırılıb. Xidməti xüsusi geyimli oğlan və qızlar həyata keçirəcəklər. Naxt pul və kartla işləyəcək parkmanatların yarım saati 50 qəpik olacaq. Əgər bir saat ərzində onun pulu ödənilməsə, 2 qat cərimə olacaq. Əks təqdirdə o maşın müsadirə olunacaq. Bakı merinin sözlərinə görə nəzərdə tutulmayan yerlərdə qanunsuz avtomobil saxlanmasına imkan verilməyəcək. İcra hakimiyyətinin işçiləri və yol polisləri buna xüsusi diqqət edəcəklər. Kim ki götürməyəcək, o cəzalandırılacaq. Birinci gün bununla əlaqədar xüsusi qərarım olacaq. Mərkəzi küçələrdə maşınların dayanmasına isə icazə verilməyəcək. Ayşə İsazadə, Zümrüd İbrahimova, İskəndər Qəmbərov, Bakı.